Sifarişinizin tez bir zamanda sizə çatmasını istəyirsiniz? Sürət Kargo xidmətinizdədir. Sürət Kargo ilə 3 fərqli üsulla sifarişlərinizi edə bilərsiniz. İlk öncə sürətkargo.az saytına daxil olub, qeydiyyat bölməsində bütün məlumatları düzgün şəkildə doldurun. Daxil etdiyiniz məlumatların sizə aid olduğundan əmin olun. Daha sonra isə hesabınıza daxil olub, sizə uyğun xidməti seçirsiniz. 1. Sifariş et xidməti. Öncə məhsulun linkini bizə göndərirsiniz. Göndərdikdən sonra istənilən plastik kart vasitəsilə məhsulun dəyərini bizə ödəyir, biz isə öz növbəmizdə həmin məhsulu sizin üçün sifariş edirik. Bağlamanı təhvil aldıqda isə çəkisinə uyğun olaraq daşınma haqqını ödəyirsiniz. 2. Mənim üçün al xidməti. Məhsulun satış linkini bizə göndərirsiniz. Biz həmin məhsulu sizin üçün sifariş edirik. Bağlamanı təhvil aldıqdan sonra Sürət Kargo tərəfindən öncədən təyin edilmiş kursla ödəniş edir və heç bir daşınma haqqı ödəmirsiniz. 3. Anbar xidməti. Xaricdəki ünvanlar səhifəsindən anbar ünvanımızı götürürsünüz və sifariş edərkən təhvil adresi kimi bizim anbar ünvanımızı qeyd edirsiniz. Biz bağlamanı xarici anbardan təhvil alıb Azərbaycana gətiririk. Bağlamanı təhvil alarkən bizə sadəcə çəkiyə uyğun dəyəri ödəyirsiniz. Sürət Kargo sifarişinizi tam risksiz, etibarlı şəkildə sizə çatdırır. Ətraflı məlumat üçün əlaqə 050-705-8282. Sürət Kargo. Risksiz və sürətli.